Kermit Bey, bu dünkü Mehman Aliyev'in mövqesizliği deyim de, mövqe demek biraz çetin olur. Bu ne deyir ki? Mehman Bey de deyirsən, İlgar Məmmədovun getdiyi yolun yarısına kadar gedib. Ha, Mehman Bey ile bağlı ben razıyam, bir daha da ben narahtan görüşürüm, ama onu İlgar ile hala ki, mən elə gər ki, mümkün deyir mənim için. Yadıma düşdü, ikinci söz yadıma düşdü, deməli, realçılardan xahiş edirəm, mümkün qədər uzaqda açın. Natiq Cəfərliyə sual veriblər ki, plankəs əski realçıdır mı? Qadir ki, realçıların əskisi olmur. Ya əski olursan, ya da realçı olursan. Gördüm ya onu. Facebook'da gördüm. O, Altay'a xitablayıb. Vallahi ben Altay'a. Bir kime xitablayıb. Benden aldı tərbiyyəsi. Niye Altay'a? Elə çıxır da. Altay'a da olabilir. O bir şey Azer'e de olabilir. Ne bileyim. Da indi özlerinin öz təşərrüfatları. Herhalde tərbiyyəsi çıxışdı. O zaten onun ritorikası terbiyesizlikten ibarettir. Yani bilirsiniz ki ne kadar iğrenç, mundar, şerefsiz, alçak, en pislere layık. Adam değiller çünkü. Şerefsizdir. Sadece bu Rahim Bey'in teşebbüsüydü, təkidiydi. Sonra da Vahid Bey dedi ki, bəs dostlar bunu istiyorlar. Ona göre xayiş edelim, kimin ne təkidi varsa Vahid Bey. Yani bunu çağırmanın əslində eləməliydi ama istənilən aldı da. Yani sözü verək sizə, siz deyəsiniz ki, əsas yani ne, hansı fikirleri bölüşmək istəyirdi. Rahim Bey sözü kimi siz danışın. Əli Bey'e koşuyum mən? Yok, koşma. Koşma. Yine. Mən doğrusu Rahim Bey'de ciddi məlumatın olduğunu hiss edirdim. Yəqin ki, indi bu aralarda mən zəng elədim ona, aha, var o online-də. Rahim, bu Rahim Bey'de və ciddi məlumat elə mi? bu dəqiq onunla danışarız. Bilmiyorum, Fuad Bey mütəxəssisdir belə sahibi, bilər. O bir paylaşım demişdi. Mən onu şeyde deməli bizim grupa koymuştum. Hətta Helsinki komissiyası Əli Bey'in o tweetini retweet eləyib. Baxdınız ona? Onu bilirik de, onu Facebook'dan bilirik. Yani o Helsinki komissiyasının xüsusi bəyanatı olub.